Çok sağ olun. Hörmətli xanımlar, bəylər, əziz müəllimlər, tələbələr. İlk öncə mən qarşıdan gələn 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə bütün qadınlarımızı təbrik edirəm. Onlara can sağlığı, ailə səadəti və xoşbəxtlik arzu edirəm. Və eyni zamanda Qafqaz Universitetinin rektoru Əhməd bəyə xüsusi təşəkkür edirəm ki, belə bir bayram qabağı bizi bir yerə yığıb, belə bir mühüm məsələni birlikdə müzakirə edirik. Mən Azərbaycan qadını bugünkü gündə bir nəzər salanda heç də pesimist mövqədə deyiləm. Necə deyərlər, sağıma baxıram, deputat yoldaşlarımızı görürəm. Soluma baxıram, təhsil sahəsində böyük əksəriyyəti qadınlar olan düzünlərini görürəm. Səhiyyə sahəsində baxıram, əksəriyyəti qadınlardan ibarət olan düzünlərini görürəm. Media sahəsində də, demək olar ki, belə radio sahəsində aparıcıların 50%-dən çoxu qadınlardır. Təbii ki, bizim problemlərimiz var. Bizdən arxada olan ölkələrdə qadınların problemləri çoxdur. Amma biz arxaya baxmalı deyirik. Biz önümüzə, bizdən qədər olan ölkələrdəki qadınların vəziyyətinə baxmalıyıq. Bu məsələləri həll etməliyik. Mən heç də qadınları zəif məxluq hesab etmirəm. Fiziki cəhətdən zəif ola bilərlər. Amma mənə cəhətdən ən güclü məxluqlardır. Çünki o güclü, fiziki cəhətdən güclü insanı yaradan, tərbiyə edən də həmin o zəif, fiziki cəhətdən zəif olan insanlar. Bu baxımdan mən Azərbaycanda qadınlarımızın mövcud vəziyyətinə baxanda sevinirəm. İnşallah. Önümüzdəki illərdə də bu sahədə böyük irəliləyişlər olacağı qənaətindəyim. Bugün baxın, tələbə qəbul komissiyasında hər il ali məktəbə qəbul olanların böyük əksəriyyəti bizim qızlarımızdır. Həmin o qızlarımız daha təhsil alanda onları öz hüquqlarını biləcəklər və cəmiyyətin fəal bir üzvünə çevriləcəklər. O baxımdan mən qadınlarımızın vəziyyətini gələcək üçün parlaq görürəm. İnşallah biz kişilər də çalışıb bunu etməliyik. Və təbii ki, bugünkü mövzu əsas qadınlarla və onların seçdikləri media sahəsi ilə bağlı mövzular olduğu üçün mən mediaya toxunmaq istəyirəm. Bəzən bizi qorxuzurlar ki, media çox çətin bir sahədir, zor sahədir. Amma mən eyni zamanda hesab edirəm ki, ən şərəfli bir sahədir, ən məsuliyyətli bir sahədir. Media 21-ci əsrdə cəmiyyətin digər fəaliyyət sahələrindən nisbətən daha önə keçib. Artıq cəmiyyətin bir lokomotiv rolunu oynayır. Yəni, onun iştirakı olmadan hər hansı bir sahədə bir uğurlar əldə etmək çox çətin bir işə çevrilir. Bu sahədə çalışmaq özü çox bir şərəflidir. Çünki cəmiyyət üçün zəruri olan işləri görərkən, o şərəfin böyük bir hissəsi həmin o jurnalistin üzərinə düşür. Və bu sahədə qadınların çalışması bizi çox sevindirir. Burada qeyd olundu, təbii ki, qadınlar olan yerdə ədəb ərkan da olacaq, etik çərçivələr də olacaq. Biz kişilər ətrafa baxanda bir qadın görəndə özümüzü yığışdırırıq ki, ağzımızdan bir artıq söhbət söz çıxmasın. Bunun özü cəmiyyətin tərbiyə olunmasında bir mühüm bir vasitədir. Bəzən bəzi ölkələrdə qızlar üçün ayrıca məktəb, oğlanlar üçün ayrıca məktəb etmək istəyirlər. Mən qətiyyən bunun əleyhinə olan bir insanım. Çünki biz kişilər öz hərəkətlərimizi bəzən qadınlara baxıb, ona düzən veririk. Bu ciddi bir məsələdir. O ki, qaldı bizim rəhbərlik etdiyimiz televiziya radio sahəsinə. Təbii ki, burada problemlərimiz çoxdur. Etiraf edim ki, bugün Azərbaycanda özəl televiziya kanallarındakı mövcud vəziyyət bizi həddindən artıq narahat edir. Xüsusən də şov xarakteri verilişlərin başalıb getməsi, ucuz, bayarlı verilişlərin olması bizi narahat edir. Bunun üçün biz mövcud səlahiyyətlər çərçivəsində lazım olandan da artıq iş görürük. Bəzən hətta inzibati metodlara dəyər atırıq. Amma buna baxmayaraq hesab edirəm ki, bu sahədə birgə çalışmaq lazımdır. Media sahəsində çalışan bütün insanlar birgə bu işə diqqət artırmalıdır. İctimai qınaq hər şeydən ən güclü bir vasitədir. Əgər insanlar, həmin o televiziya kanallarında reyting bağınca qaçan insanlar görsələr ki, cəmiyyətdə onları görəndə bütün insanlar ağız büzürlər. Onların verilişlərinə normal insanlar getmirlər. O ciddi verilişlər öz-özü də aradan qalxıb gedir. Sizə bircə şeyi xatırladım. Azərbaycanda son zamanlar iki televiziya kanalında izdivac verilişləri gedir. Bu verilişlər Azərbaycan üçün xarakterik deyil. Bunu hər birimiz bilirik. Amma o verilişlərdə iştirak edənləri də görürük. Onlar da Azərbaycan vətəndaşları. Bəzən hətta bizə deyirlər ki, o verilişlərə düşmək istəyənlərin sayı o qədər çoxdur ki, orada seçim aparırlar.
Yani bu insanların da fikrini nəzərə almaq məcburiyyətindəyik. Amma təəssüf edirəm ki, bunlar var. Mən Azərbaycanın bəzən bir məsələ ilə bağlı həmişə qeyd etmək istəyirəm ki, dünyada nə qədər çox millətlər olarsa, çox xalqlar olarsa, çox rəngarəngli olarsa daha gözəl olar. Azərbaycan başqa xalqlardan nə ilə fərqlənir? Ailə müqəddəsliyi ilə, böyüklərə hörmətlə, kiçiklərə hörmətlə yanaşmaqla, vətənə bağlılığıyla. Əgər bu hisslər bizdən tədricən çıxıb gedərsə, biz başqa xalqlara nə ilə fərqlənəcəyik? Biz də onlar kimi eyni bir Avropa xalqlarından birinə çevriləcəyik, eyni bir inkubator cücələrinə oxşar öz istirəm bu ifadəyə görə, eyni bir millətə çevriləcəyik. Təbii ki, milli özünə məxsusluğumuzu saxlamalıyıq. Mən çox danışmayacağım, reqlamentə əməl etmək istəyirəm. Mən arzu edirəm ki, qadınlar, kişilər birgə öz bilik və bacarığına görə, yalnız qadınlığına görə yox, cəmiyyətdə fəal mövqe tutsunlar. Yəni, bəzən cinsi xarakterinə görə hər hansı bir insanı önə vermək də doğru deyil. O işin xarakterinə uyğun olmalı. Bugün bizim hərbi sahədə qadınlarımız sayı çoxdur. Amma əsas mənim hesab etdiyim odur ki, bilik və bacarığına görə o insanlar bir yerdə olmalıdır. O qadın olduğuna görə yox və yaxud kişi olduğuna görə yox. Bir daha bizim qadınlarımızı qarşıdan gələn bayram vasitəsilə təbrik edirəm. Sağ olun.